Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi bugün Türkiye'li aktör Cüneyt Arkın'la vida mərasimi keçirilib. Akşam az Türkiye mətbuatına istinadən haber verir ki, yaz mərasimində mərhumla bir çox filmdə birgə rol alan aktrisa Türkan Şoray da iştirak edib. O, Arkın'ın tabutunu qucaqlayaraq ağlayıb.